Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizə qastrit xəstəliyi haqqında danışacağım. Bu videoda biləcəksiniz ki, qastrit nədir, qastritin əlamətləri və müalicə üsulları hansılardır. İlk növbədə gəlin görək qastrit nədir. Mədədə yanma, ağrı, şişkinlik kimi əlamətlərlə özünü göstərə bilən qastrit mədənin daxili divarının iltihabı deməkdir. Müalicəsi diqqətdən kənarda qalan və gecikdirilən qastrit xərçəngə səbəb ola biləcək ciddi xəstəliklərin yolunu aça bilər. Xəstəlik həmçinin qastrit iltihabı kimi də tanınır. Bəs yaxşı, gəlin görək qastritin əlamətləri nələrdir? Amma qastritin əlamətlərini bilməmişdən qabaq sizdən xahişim bundan ibarətdir ki, sağlamlıq üçün faydalı məlumatlar verdiyim bu cür videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Qastritin simptomları xəstədən xəstəyə fərqli olsa da, adətən onlara ürək yanması, ürək bulanma, qusma, erkən doyma, iştahsızlıq və yeməkdən ikrah hissi, şişkinlik daxildir. Bu cür qastrit əlamətləri olan xəstələrin bir mütəxəssislə məsləhətləşməsi tövsiyə olunur. Ancaq xəstələrdə ağrı şiddətlidirsə, çəki itkisi ilə müşayiət olunan həddindən artıq və ya davamlı ürək bulanma və qusma varsa, dərman istifadəsinə baxmayaraq, yaxşılaşma yoxdursa, xəstə əlavə müayinələrlə qiymətləndirilməlidir. Xüsusi ilə də bu şikayətlər 55 yaşdan yuxarı bir şəxsdə yeni baş veribsə, xəstə çox diqqətli olmalıdır. Bu müayinələrdən ən əhəmiyyətlisi endoskop deyilən ucunda kamera olan alətlə mədənin içinin vizuallaşdırılmasıdır. Bu yolla düzgün və dəqiq diaqnoz qoyula bilər. Məsələn, kəskin qastritdə simptom qəfil başlayan mədə ağrısıdır. Mədənin ağrıyan nahiyəsinə toxunduqda ağrı daha da artır. Müalicə olunmazsa, uzun müddət ərzində müxtəlif xəstəliklərə yol açır. Bəs yaxşı, qastritin yaranma səbəbləri nədir? Qastrit hər yaşda görünsə də, adətən böyüklərdə olur. Kəskin, yəni qəfil və xroniki, yavaş inkişaf edən qastrit iki ayrı qrupda araşdırılır. Alkoqol, aspirin, ağrı kəsiciləri və stress adətən kəskin qastrit yaradır. Psixi gərginlik, həddindən artıq spirt istifadəsi, qida zəhərlənməsi, immun sisteminin zəifləməsi qastritin yaranma səbəbləri arasındadır. Bəs yaxşı, qastrit necə müalicə olunmalıdır? Xəstəliyin ən mühüm müalicəsi həyat tərzinin dəyişdirilməsi, pəhriz saxlamaq və dərman müalicəsidir. Qastritdən əziyyət çəkən xəstələr sürətli yemək yeməməli və yeməkləri yaxşı çiynəməlidirlər. Siqaret və spirtdən, qazlı içkilərdən, qızardılmış yeməklərdən, yağlı qidalardan, kolbasa və sosiska kimi qidalardan uzaq durmalıdırlar. Həmçinin xəstələr içkiləri çox isti və ya çox soyuq içməməli və gün ərzində bol su içməli, tərəvəz və meyvə yeməlidir. Qastrit adətən dərman və pəhriz tövsiyələri ilə uğurla müalicə oluna bilən xoşxassəli bir xəstəlikdir. Daimi müayinələrə isə laqeyd yanaşmaq olmaz. Odur ki, mədənizə yaxşı baxın ki, sağlam qalasınız.